Son günlər bəzi qara güruhçular sosial şəbəkələrdə Milli Məclisin deputatı Könül Nurullayevanı ləkələməyə çalışırlar. Xüsusilə onun güya ayaqqabı ilə bir şəhid ailəsinin evinə daxil olması ilə bağlı şəkil isə tam olaraq bir böhtan fantaziyasıdır. Əslində, sosial şəbəkələrdəki bu statuslar və xəbərlər tamamilə yanlışdır. Könül xanıma atılan iftiradır. Nizami rayonunda yaşayıram. Prosu müraciət eləmişəm Könül xanıma. Könül xanım gəlib. Orada başqa cür olub ki, yəni ki, mən şəhid ailəsi deyiləm. Mən evdə birinci qrup əli saxlayıram. Yoldaşım da rəhmətə gedib. İmkanım yox idi. Yəni müraciət eləmişəm, gəlib mənim köməklik eləyiblər. Bəli, mənim şəkilimi qoyurlar ora, yayırlar ki, nə bilim, yəni ki, şəhid ailəsidir. Yəni biz şəhid ailəsidir. Mən çox əziyyətlər çəkirdim bu evdə, həqiqətən də. Bir otaq idi, yatağımız, durmağımız, hamamım yox idi. Qazda balaca qazım vardı, su qızdırırdım, orada çimizdirirdim, uşağımı çimizdirirdim. Birinci qrup 50 qızım var mənim. Yəni çox çətinlik çəkirdim də mən evdə. Sonra Könül xanıma müraciət elədim. Hə, Könül xanım gəldi mənim evimə baxdı. Hə, baxdı dedi ki, olar. Yəni ki, baxdı, mənim evimə çıxdı, getdi, dedi, bir karantel də, biraz gözlə yenə. Ondan sonra getdi, sonra da Könül xanım yenə də adamları gəldi, usta buranı söktü, dağıtdı. Könül xanım bura tikinti gedə-gedə gəldi, gəldi, baxdı, əvvəl demişdilər ki, bir otaq tikiləcək. Sonra gəldi, baxdı, gördü ki, yox, belə vəziyyərim ver, dedi ki, bir otaq da sizin üçün tikəcəm yuxarıdan. Hə, remont gedə-gedə gəldi, baxdı bizim üçün. Ayda da 150 manat Könül xanım bizim üçün verirdi kirə pulumuzu. Allah kömək olsun, Allah ömür uzun. Biz 3 ay qaldıq kirədə. Sonra bizi 3 aydan sonra elə bir ki, evimiz təmir oldu, mebillərimiz, hamısı gəldi. Allah kömək olsun onun, əlimizi tutdu Könül xanım. Mən 27 ildir birinci qrup 50-lə baxıram. Hələ paltar yuyan maşınım olmayıb da, pastayanı əlimdə yumuşam, çətin çəkmişəm, yəni ki, çox. Mən heç nəyim olmayıb, köhnə bir şifanerim olub, bir divanım olub, onda tullanıb hamısı, heç nəyim yox idi, yəni ki, bu evdə kasıb, çox kasıb idim. Allah kömək olsun, Allah razı olsun. Kuna mebilim qurulub, sonra paltar yuandı, xaldinqdi, putopqamdı, yuxarıda şifanerlərimdi, şifanerdi, yataq otaqlarımdı. Minnətdaram Könül xanıma. Valla, ölüncəndə nə qədər canım da var. Valla, Allaha and olsun, mən indi... Hər yağış yağanda mən damın başı süpürürdüm, Allah and olsun. Hər indi yağış yağanda doğuxuyuram evim içində, Allah and olsun. Hər yağışan deyirəm, qurbağım, sən yağ gələn gününə qədər istəyirəm. Amma həvəl deyirdim ki, yağma gələn. Çox çətinliyə çəkirdim, Allah and olsun. Birinci, çox sağ olsun Könül xanım. Mən əlimi tutdu bu müharibə günü də. Yəni ki, çox çətin günü idi. Birinci, Allah rəhmət eləsin. Nədir, şəhidlərimizə, analarına baş sağlığı verirəm. Çox çətin, yəni ki, mən də hər gün rəhmət deyirdim, yəni ki, ölənlərimizə. Çox çətindir. Mən o barəsində, yəni ki, mən əlimi tutdu iki daşın arasında da, yəni ki, Allah köməklər olsun hamısına. Can sağlığı versin, ruhusu bərəkəti olsun. Mən kim əli tutub, Allah iki qat versin. Prezidentimizə də təşəkkür edirəm. İndən belə də bayrağı yüksəklərə qalxsın. Çox sağ olsun, Allah hamısının köməyi olsun. Razıyam, çox razıyam. Mən evim tikildi, nağıl evi dedilər. Mən özüm Könül xanıma da dedim ki, bəs nağıl evi qoyublar mənim evimi. İndi də deyirlər çox. Hamı çox sevinir, həqiqdən də.